Çekilir. Dostlar, her birinizi hoş gördük. Bugün yəqin ki sosial medyada ya mətbuatda xəbər yayılıb bilginiz var. Bugün günorta radələrində 3-cü Respublika platformasının ofisinə qəfil hücum etdilər. Və ofisdə mən idim, Akif Qurbanov idi və daha sonra Müşfiq bəy gətirdilər ofisə və bir müddətdən sonra Araz bəy ofisə gəldi və bizim dördümüzü də Bakı şəhər Baş Polis İdarəsinə apardılar. Biz günortadan axşama qədər ofisdə qaldıq və daha sonra bizi Bakı şəhər Baş Polis İdarəsinə apardılar. İndi bu dəqiqələrdə Araz bəylə və məni sərbəst buraxdılar. Amma Akif bəy və bizimlə saxlanılan Müşfiq bəydən hər hansısa bir xəbərimiz yoxdur. Biz Bakı şəhər Baş Polis İdarəsində dindirilmə zamanı foyedə Akif bəylə qarşılaşdıq. Yəni məni başqa otağa aparanda onu gətirəndə gördük və ona görə əminəm ki Akif bəy də oradadır. İndi nə qərar verib o haqda heç bir məlumatımız yoxdur. Biz sizi bilgiləndirmək üçün canlı yayıma açdıq ki Araz bəylə mən sərbəst